Torpaqlarımızın düşməndən azad edilməsi, ölkəmizin ərazi bütövlüyünün bərpa olunması uğrunda şəhid olmuş vətən övladları bu müqəddəs savaşın əbədiyyətə də yaşayacaq qəhrəmanlarıdır. Vətən müharibəsində canından keçən qəhrəmanlardan üçü Nicat Tarverdiyev, Fərid Əliyev və Yusif Budaqov 132-134 saylı təhsil kompleksinin məzunlarıdır. Onların xatirələrini əbədiləşdirmək məqsədi ilə məktəbdə xatirə lövhələri qoyulub. Onların şəhid olması, onların şəhadəti ucalması bugün bizim üçün qürur vericidir. Bir məktəb olaraq, bir kollektiv olaraq biz onlarla daim fəxr edirik. 44 günlük vətən savaşında böyük bir qəhrəmanlıq dastanının bir parçasına çevrildi bu igidlər. Şəhadətləri hər kəsə ağrıtdı. Təkcə ailələrinin deyil, bütün xalqın qüruruna çevrildilər. Bizim üçün ümumiyyətlə şəhidlərimizin xatirəsinin əbədiləşdirilməsi ən önəmli bir məsələdir indi. Əslində çox sevinirəm ki, bugün bu tədbirdə də olan uşaqlar bu tarixi bizimlə yaşayır. Onlar hər zaman xatırlayacaqlar ki, o zəfər gününü xatırlayacaqlar, çünki onu gördülər artıq. Şəhidlərin ailə üzvlərinin, döyüş yoldaşlarının iştirak etdiyi tədbirdə çıxış edənlər, işğal altında olan şəhər və kəndlərimizin azad olunmasını, ölkəmizin ərazi bütövlüyünün bərpa edilməsini, müasir tariximizin ən möhtəşəm hadisəsi olduğunu vurguladılar. Doğrudan oğlum bu məktəbdə oxuyanda çox dəcəl olub. Həmişə müəllimələr deyirdilər ki, ay Yusuf, böyüyəndə nə olasan, deyir, böyüyəndə mən görərsiniz nə olacaq. Mən doğrudan da oğlum tarix yazısı. Nicat bu məktəbin birinci sinifdə 11-ci sinifəcən bu məktəb məzun olmuşdu. Nicat 44 gün döyüşüb, vətən müharibəsinin qəhrəmanlarından biridir. Qələbəyə sayılı dəqiqələr qalmış şəhid olmuşdu 9 noyabr. Onun əmanəti qaldı. Qız övladı o şəhid olandan sonra dünyaya gəldi. Oğul övladını görmüşdü, qız övladını görmədi. Şəhidim var Azərbaycan. Bu torpağa qan tökmüşük. Tədbir 132-134 məktəbinin şagirdlərinin hazırladıkları ədəbi bədii kompozisiya ilə davam etdi. Zeynəb Hüseynova, Heydər Rəsulzadə, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.